Belfast Garayba karşı ilde 6,5 milyon yayıntı olan kino korrupsiyası ittihamı. Müsavat.com'un verdiği məlumata əsasən xəbər veririk ki, Maliyyə Naziri Samir Şərifov birbaşa ittiham etməsə də dolayısıyla kino sahəsinə ayrılan vəsaitlərin yeyilməsi mesajını vermişdi. Son 2 ildə kino sahəsinə vəsaitin ayrılmasını məhdudlaşdırmışıq. Halbuki əvvəllər bu istiqamətdə ildə 8 milyon manata yaxın vəsait ayrılırdı. Bu sözləri 2 il əvvəl Maliyyə Naziri Samir Şərifov Milli Məclisdə dövlət büdcəsinin müzakirəsi zamanı demişdi. Nazir birbaşa ittiham etməsə də dolayısıyla kino sahəsinə ayrılan vəsaitlərin yeyilməsi mesajını vermişdi. Maliyyə Naziri Samir Şərifov demişdi ki, hər il ayrılan 8 milyon manat 1 milyon 500 min manata indirilib. Mən də kino sənayesinin inkişafının tərəfdarıyam. Amma hökumətin ümumi fikri ondan ibarətdir ki, burada keyfiyyət yönümlü dəyişikliyi baş verməlidir. İndi deyirlər ki, 1 milyon 500 min manata kino çəkmək çətindir. Amma çəkilir. Burada bir sistem olmalıdır. Dövlət büdcəsinin ehtiyat imkanları var. Daha səmərəli mexanizm yaradılarsa, bu yüksək keyfiyyətə malik kino əsərlərinin ortaya çıxmasına xidmət edəcək bir proqramın ərsəyə gəlməsi ilə nəticələnməlidir. Son 1-2 ildə özəl sektor tərəfindən bir neçə kino əsəri ərsəyə gətirilib. Bu da onu göstərir ki, söhbət təkcə puldan getmir, deyə nazir qeyd etmişdi. Samir Şərifov dolayısıyla kino sahəsinə ayrılan milyonların hər il mənimsəldiyinə işarəsini etmişdi. Düzdür, onun bu açıqlamasından sonra Əbülfəz Qarayev müxtəlif mətbuat sahələrində palaz-palaz yazılar yazdırmaqla kino sahəsinin inkişafını sübut etməyə çalışmışdı. Bu izahatlar kino çəkilişi üçün hər il büdcədən ayrılan kifayət qədər böyük bir məbləğin 8 milyon manatın birdən-birə 6 milyon 500 min manat qayçalanmasını, əsasız olmasını sübuta getirmək gücündə deyildi. Çünki illik ayrılan 8 milyon manatın qarşısında ortada baxımlı filmlər demək olar ki, yox dərəcəsindədir. Belə bir halda büdcədən hər il 8 milyon manatın bu istiqamətdə xərclənməsini də hökumətdəkilər mənasız xərclər hesab etmişdilər. Əbülfəz Qarayevin kinosu Mədəniyyət Nazirliyinin kabinetində çəkilirdi. Muavini pul yığır, ot qat alırdı. Əbülfəz Qarayev isə özünün bütün bunlardan xəbərsiz kimi göstərməyə çalışsa da, həbs alınan muavini Rafiq Yasinoğlu Bayramov və Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin rəisi Zakir İmranoğlu Sultanovun dövlət təhlükəsizlik xidməti kameraları qarşısında aktyorluq etmədilər. Rayon mədəniyyət idarələrindən pul yığdıqlarını, ot qat aldıqlarını gizlətmədilər. İttihama görə Əbülfəz Qarayevin tutulan muavini və idarə rəisi vəzifə səlahiyyətlərindən sui-istifadə edərək nazirliyin vəzifəli şəxslərindən müxtəlif məbləğlərdə pul vəsaitləri alıblar. Dövlət təhlükəsizlik xidmətində aparılan cinayət işi üzrə Rafiq Bayramov vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə, vəzifə saxtakarlığı, Zakir Sultanov vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə faktlarına görə məsuliyyətə cəlb ediliblər. Hazırda istintaq davam edir. Belə məlumatlar var ki, Əbülfəz Qarayevin kino korrupsiyası da ciddi araşdırma mövzusudur. Gələn məlumatlar onu deməyə əsas verir ki, sabiq nazir üçün həbsxana yolu artıq görünməkdədir.